Gəncə şəhər Baş Polis İdarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində əcnəbi ölkədən qeyri-qanuni yolla ölkə ərazisinə gətirilmiş narkotik vasitəni onlayn yolla sifariş kimi qəbul edərək ölkə ərazisinə çatdırılmasını təmin edən narkokuryerlər saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, Bakı şəhər sakini Elgün Abbasov və yaxın qohumu Ümid Hüseynov sosial şəbəkələr üzərindən əcnəbi vətəndaşdan Masazır ərazisində gizlədilən narkotik vasitəni 500 manat və şəxsi istifadə üçün narkotik vasitə qarşılığında Gəncə şəhərinə gətirməyə razılaşıblar. Həmin şəxslər Gəncə şəhərində saxlanılaraq Baş Polis İdarəsinə gətirilən zaman Elgün Abbasovun üzərindən 50 qrama yaxın heroin idarə etdiyi maşına baxış keçirilən zaman isə ümumi çəkisi 1 kiloqramdan çox olan heroin və metafetamin aşkar olunaraq götürülüb. Dedim ki, mənə pul lazımdır, köməkli eləyə bilərsə. Dedi ki, narkotik vasitə başım atacağım bir yerə, get götür, apar onu şeyə. Gəncəyə, Gəncə şəhərinə apar. Mənim orada yaxınım var. Ona ver. Faktla bağlı Gəncə şəhər Baş Polis İdarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb, istintaq tədbirləri davam etdirilir.